Salam hörmətli izləyicilərim. Bugün mən süfrələrimizin yaraşığı olan şah plovu hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsinə basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına. Bunun üçün bizə lazımdır 1 kilo düyüdü. Düyünü yumuşam, su əlavə edirəm, üzərinə ılıq su əlavə edirəm, duzunu əlavə edirəm. Pişirən vaxtı yenə də düyünü dəfələrlə yuyasıyam. Bu cür olanda, axırda yuyanda daha da yaxşı təmizlənir, həlimi çıxır. 4 ədəd soğandı, 150 qram kişmişdi, ağ kişmiş, 150 qram ərik qurusudu, 250 qram şabalıddı və 8-9 ədəd alça turşusudu, 800 qram malatidi, qaynatmışam, tam bişməyibdi. Əriyi 2 hissəyə bölürəm. Əgər balacadırsa bölməyə ehtiyac yoxdur. Bunlar biraz iridirlər deyib 2 hissəyə bölürəm belə. Baxın, bu cür doğradım. Soğanı doğruyuram. Halqa-halqa doğruyuram belə. Mümkün qədər incə doğruyuram. Qaba əlavə edirəm soğanı. Birinci növbədə soğanı qızardacağım. Tavaya yağ əlavə edirəm. Və soğanı qızardacağım. Tam qızartmayacağım. Bir azca qızardacağım soğanı. Duzunu sarı kökünə əlavə edirəm. Bu qədər bəs olur qızarmağı. Sonra ətlə bərabər yenə qızaracaqdır. Kənara çəkirəm və əti də eyni tavada biraz qızardıb sonra soğanla qarışdıracağım. Ətə biraz yağ əlavə edəcəm. Və belə qarışdırıram. Ət qızarıbdır. Soğanla əti qarışdırıram. Ətin bulyonundan bir xörək qaşığı iri qaşıqla əlavə elədim. Şabalıt, azca pörtlənmiş şabalıtdır. Şabalıtı bura əlavə edirəm və turşunu əlavə edirəm. Aş turşusunu bir yerdə biraz qızarsınlar. Qapağı qoyuram, biraz pişsin. Balaca bir tavada yağ əlavə edirəm. Ərikləri qızardacağım. Ərikləri ayrıca qızardan da yaxşı qızarır. Tamı daha gözəl olur. Və kişmişi əlavə edirəm. Hamısı quru meyvələ yuyulubdur, qurudulubdur. Baxın, bu cür qızaranda artıq bəs olur. Kişmiş də qızarıb da, ərik də qızarıb. Dönər lavaşlarıdır. Balaca nazik lavaşları, onlardan da istifadə edə bilərsiniz. Qalın qazan lazım olur. Sobada bişir bu aş. Qazanın hər tərəfini yağlayıram. Altına qazanın altı üçün 2 ədəd yuxanı 2 üzündə yağlayıb qazanın altına yerləşdirəcəm.
İkinci hissəni də yenə də yağlayıram. Onu da oraya yerləşdirirəm belə üst üstə. Kənarları üçün olan lavaşları da iki tərəfində yağlayıb qazanın kənarına bu cür düzürəm. Belənçi də kənarlarını düzəldirəm. Əgər balaca lavaşlardan istifadə eləsəz, bir-birinin üstünə daha da çox gətirin ki, onlar incədirlər, nazikdirlər. Bunlar biraz qalın olur. Çox da bir-birinin üzərinə gətirmirəm, ehtiyac olmur. Qazanın ölçüsü 5 litr yarımlıq qazandır. 1 kilo düyünü və bu qaraltı tam bu cür ölçülü qazana yerləşir. Bircə qazanımız qalın olmağı məsləhətdir. Suyumuz qaynayır, duzunu əlavə edirəm. Düyünü qəşən yumuşam və düyünü tökürəm bişməyə. Düyümüz artıq qaynayıbdır. Bişir, düyünü süzəsi vaxtıdır. Süzmüşəm düyünü və qazana yerləşdirirəm. Kənarlara doğru belə düyünü belə yerləşdirirəm. Ki, kəsən vaxtında yuxaların kənarlarında da düyüdən olsun və qaraltını tam yerlə tökürəm düyünün içərisinə bu cür. Üzərinə də kişmişlə əriyi. Və qalan düyünü də üzərinə belə tökürəm, tam bağlayıram. Mən sarı kök əlavə edirəm, varınızsa zəfəran edə bilərsiniz, dəmliyib üzərinə əlavə edə bilərsiniz. Və yuxaları belə qatlayıb yığıram. Çox rahatdır və çox dadlı aş alınır bu. Burada şabalıqdır, ərikdir, ətdir, o dəmdə ki qalır içərdə yuxaların içində çox fərqli bir, gözəl bir dadı olur. Baxın, bu cür yığdım. Çox rahatdır və üzərinə yenə də yağ çəkirəm biraz. Və sobaya qoyacağım bişməyə 160-170 dərəcədə, haradasa 2 saat, 2 saat yarım ərzində. Üzərinə belə kalika kəsmişəm, falika örtücəm üzərinə, ona görə altdan mən kalika kağız qoyuram, falikanı birbaşa qoymuram. Kimdə ki qazanın qapağı dəmirdəndir, qapağını qoyuram. Bu qazanın qapağı şüşədən idi deyə mən falika ilə belə elədim ki, plasmasdan idi ruçkası onun qapağının. Və 1 saat keçibdir, aşı çıxardıram. Üzərinə yenə də yağ gəzdirirəm, mütləqdir, o cür olanda yuxa daha gözəl olur, daha tamlı, qəşəng alınır. Və yenə də qoyuram sobaya bişməyə. 2 saat yarıma bişdi aşımız, çox gözəl alınıbdır. İndi belə iri bir qabı qoyub çöyürəcəm aşı. Çox qaynardı.
Çok güzel kızarıbdı. Bundan artık çok kızartma ihtiyacı yoktu. Quruyabilir yuxalar. Baxın, ne güzel dəm alıbdı. Açaq baxaq ətlərinə də. Çox yumuşaq, çox dadlı bir aş alınıbdı. Çox dadlı, gözəl aşdı. Siz də hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Badambura videosu üçün ekranın sağındakı videoya, şəkərbura üçün isə solundakı videoya daxil ola bilərsiniz.